Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayi vel mursalin. Ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Rabbi şirah li sadri ve yessir li emri. Vahlul ugdeten min lisani yefkahu kavli. Allahümme allimna ma yenfe'una. Venfe'na bima allemtena ve zidna ilmen. وأصلح لنا شأننا كله ولا تكلنا إلى أنفسنا طرفة عين. Değerli mühterem kardeşler, alemlerin Rabbi olan Allah'a sonsuz hamd senalar olsun. Onun sonuncu peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailesine, sahabelerine, ehli beytine ve kıyamet gününe dek onlara güzel şekilde tabi olanlara Allah'ın salavatı, salamı, hayır duası, bereketi olsun. Mühterem kardeşler, Allah Teala'nın müvaffakiyeti, onun yardımı ve kömeklici ile büyük hadis alimi Hafiz en-Nevavi rahimehullah'ın El-Erba'un fi mebani'l İslam ve kavaidil ahkam. İslam'ın esaslarından, hükümlerin kaydalarından bahs eden meşhur 40 hadis kitabını keçmeye devam edirik. Görkemli alimler Şeyh Abdülmuhsin el-Abbad, Allah Teala onu korusun. Şeyh Salih İbni Fawzan el-Fawzan, Allah Teala onu korusun. Ve başka alimlerimizin şehleri, izahları ile. Kıymetli kardeşler, bugün Allah Teala'nın müvaffakiyeti ile 4. hadisin şerhine başlayırıq. Allah Nebisi Muhammed sallallahu aleyhi ve sellem bu hadisinde insanın yaradılış merhelelerinden danışır. Onun necə xalq olmasından, hansı mərhələlərdən keçərək dünyaya gəlməsindən danışır. Ona əcəlinin, əməlinin, həyatının xoşbəxt və ya bədbəxt olacağının yazılmağından danışır. Bu hədis olduqca əzəmətli bir hədisdir. Bəzi alimlər söyləmişlər ki, İslamın ətrafında dövr etdiyi 6 hədisdən də biri məhz bu hədisdir. Dinin ətrafında dövr etdiyi, yəni dinin əsas məsələlərinin danışıldığı 6 hədisdən biri məhz bu hədisdir. Digər hədislər ən birinci əməllər niyyətlərə görədir hədisi. Hər bir insana niyyətinin qarşılığı verilir. İkinci, kim bizim buyurmadığımız kimi əməl etməyi bidətlər edərsə, o əməl rədd olunur hədisi. Üçüncü, halallar da məlumdur, haramlar da məlumdur. Bu ikisinin arasında şübhəli şeylər vardır hədisi. Dördüncü, dünyanı tərk elə, dünyada zahid ol, Allah Teala səni sevsin. İnsanların əlində olanı tərk et, gözünü çək, insanlar səni sevsin. Beşinci, bu hədisdir. Altıncı isə Allah Resulü Muhammed sallallahu aleyhi ve sellemle rivayet olunan meşhur Cebrail hadisi. Bu 6 hadisi güzel bir misrada cem edip toplayıp demişler ki, böyle bir güzel beyt var. Umdetud dini indena kelimatun erba'un min kelami hayril beriyyeti. Dinin esası Allah Resulü Muhammed sallallahu aleyhi ve sellemin bu 4 kelimesidir. İnsanların en üstünü, en hayırlısı Allah Resulü sallallahu aleyhi ve sellemin bu 4 hadisidir. İttaki şubuhat, şübheli şeylerden seçil. Vezhed, dünyada zahid ol, Allah seni sevsin. İnsanların elinde olandan zahid ol, gözünü çek, insanlar seni sevsin. Ve de'me leyse bi'ya'nik, sana ait olmayan işleri terk ile dahil olma, İslam'ın güzelliğindendir. Ve amelen bi niyetin, emel eden zaman Allah için niyetini halis şekilde emel et. Aziz kardeşlerim, bu hadis meşhur sahabe Abdullah İbni Mes'ud'dan rivayet olunmuştur. Abdullah İbni Mes'ud radıyallahu anhu en meşhur sahabelerden biridir. Kunyesi Ebu Abdurrahman olmuştur. Abdurrahman'ın atası. Ebu Abdurrahman, Abdullah İbni Mes'ud İbni Gafil el-Hüzeli. Kureyş'tendir, Mekkelidir, meşhur Hüzel kabilesindendir.
Değerli kardeşlerim, Abdullah İbni Mes'ud sahabeler içerisinde en ilimli, en alim, dini, şeriyeti en güzel bilen sahabelerden sayılır. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem onun ilmini tarif ederek, hususiyle de Kur'an-ı Kerim sayesinde tarif ederek söylemiş ki, Kur'an'ı 4 nefreden öğrenin. Hemen o 4 nefreden biri Abdullah İbni Mes'ud'dur. Diğerleri Muaz İbni Cebel, bir diğeri Selim, Hüzeyfe'nin Mevlası, dördüncü ise Ubey İbni Ka'b. Allah Teala onların hamısından razı olsun. Abdullah İbni Mes'ud İslam'ı iç kabul etmiş sahabelerdendir. Bir rivayette İslam'ı kabul etmiş iç 6 nefreden biri Abdullah İbni Mes'ud'dur radiyallahu anhu. Onun fazileti hakkında alimler söyleyirler ki, Abdullah İbni Mes'ud Peygamber sallallahu aleyhi ve sellem ile birlikte Bedir'de, Uhud'da ve diğer bütün gazvelerde, dövüşlerde iştirak etmiştir. Abdullah İbni Mes'ud İslam'ı ilk kabul eden sahabelerdendir. Eylece de Bedir ehlindendir. Allah Teala Bedir ehli hakkında buyurur ki, İ'melû mâ şi'tum fakat gafertu lekum. İstediğinizi edin. Artık ben sizi bağışladım. Bedir ehlinden üstün faziletli şahslardandır. Eylece de muhacirlerdendir. Mekke ehlindendir. Bilirsiniz, sahabeler muhacirler ve ensarlar olmak üzere iki hisseye bölünürler. Muhacirler o şahslardır ki, Mekke'de sıkıntıların, azab eziyetin, tezliklerin çoğaldığı bir dövrde Medine'ye hicret etmiş şahslardır. Allah Subhanahu ve Teala'nın dini rahatsa yaşamak, İslam'ı öğrenip, əməl edip başka insanlara öğretmek, Allah'ın dininin yayılmağına köməklik etmək, Resul sallallahu aleyhi ve selleme dəvətdə dəstək olmaq üçün Məkkədən Mədinəyə hicrət etmiş şəxslərə deyilir. Dəyərli qardaşlarım, Abdullah İbni Mes'ud radiyallahu anhunun fəziləti haqqında çoxlu sayda hədislər gəlmişdir. O hədislərdən birində bir gün Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Ərak ağacından onun üçün dişlərini təmizləməyə bir budak kəsib gətirsin. Abdullah İbni Mes'uda buyurur. Ərak ağacından dişlərini misvaklamaq üçün bir ağac parçası kəsməyi, gətirməyi Abdullah İbni Mes'uda buyurur. Abdullah İbni Mes'ud qalxır ağaca. Külək əsən zaman ayaqları sağa, sola gedib gəlməyə başlayır. Abdullah İbni Mes'udun ayaqları nazik olur. O budağın üzərində əyləşəndə külək onun ayaqların sağa sola eləyir. Başlayır insanlar təəccüblənməyə, təbəssüm eləməyə. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, nəyə təəccüb eləyirsiniz? وَالَّذ۪ي نَفْس۪ي بِيَدِهِ لَهُمَا أَثْقَلُ فِي الْم۪يزَانِ مِنْ اُحُدٍ Canım əlində olan Allah'a and olsun ki, Abdullah İbni Mes'udun o iki ayağı qiyamət günü tərəzidə Uhud dağından ağırdır. Uhud dağından ağır gələcək. O cür fəzilətli, üstün bir sahabədir, dəyərli, möhtərəm qardaşlarım. Abdullah İbni Mes'ud o şəxsdir ki, ilk dəfə Məkkədə Allah nəbisi Muhammed sallallahu aleyhi ve sellemdən sonra Qur'anı açıqdan yüksək səslə oxumuş şəxsdir. Günlərin bir günü Peyğəmbər sallallahu aleyhi ve sellem, ki bu da mənbələrdə gəlir, Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, vallahi Qureyş bu Qur'anı açıqdan eşitməyib. Açıq, yüksək səslə oxunan halda eşitməyib. Kim gedib onların arasında bu Qur'anı açıqdan yüksək səslə oxuyar? Sahabələrinə söylüyor. Abdullah İbni Mes'ud qalxır deyir ki, ənə, mən ya Resulallah. Cəmaat deyir ki, sən balacasan, onlar sən müqavimət eləyərlər, əzəb əziyyət verərlər, qoy qeyri seyləsin. Abdullah İbni Mes'ud radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellemin bu sözündən sonra qalxır, gedir Qureyş müşriklərin arasına, Kəbənin yanında İbrahim məqamına yaxınlaşır, sonra deyir ki, Bismillahirrahmanirrahim. Er-Rahman allama'l-Qur'an. Başlayır
Bəsmələ dedikdən sonra Ər-Rəhmən surəsini oxumağa. Cəmaat deyir ki, bu nə oxuyur? Nə tilavət eləyir? Nə səsləndirir? Onlardan bəziləri deyirlər ki, o, Muhammədə nazil olmuş ayələri oxuyur. Qurandan oxuyur. Oxuduğu Qurandır. Dəyərli qardaşlarım, Abdullah ibn Məsudu demək, əziyyət verirlər, vururlar. Lakin Allah subhanəhu və teala onun üçün elə böyük mükafatlar hazırlamışdı ki, Allahın razılığı, Allah Taala'nın kitabını yüksək səslə oxumağın fəziləti, cənnət vəd etmişdi. Ona heç bunların heç biri təsir etmir. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, sənə onlara oxuduğun Qur'an kifayətdir. Sənə onlara oxuduğun Qur'an kifayətdir. Dəyərli qardaşlarım, Abdullah ibn Məsudun fəziləti haqqında Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Qur'anı 4 nəfərdən öyrənin. Qur'anı 4 nəfərdən götürüb öyrənin. Bunlar Muaz ibn Cəbəl, Ubey ibn Ka'b, Abdullah ibn Məsud, bir də Səlimin moğlası Hüzeyfə. Dəyərli qardaşlarım, bax bu 4 nəfərdən Qur'anı öyrənməyi Peyğəmbər s.ə.v. tövsiyə edir. Əlbəttə ki, onun elminə görə, Qur'anı yaxşı bilməyinə görə idi. Çünki Abdullah ibn Məsud ən çox Qur'ana, sünnəyə, onun öyrənməyinə vaxt ayıran səhabələrdəndir. Deyir ki, vallahi, mə nəzələt əyətun fi kitabillahi illə və ənə ə'ləmu fi mən nəzələt və eynə nəzələt. Allaha and olsun ki, mən Allahın kitabında elə bir ayə bilmirəm ki, o ayə harada nazil olub və kimin haqqında nazil olub. Mən onu bilirəm. Bilsəm ki, kimsə Qur'anı məndən yaxşı bilir, hazırlaşaram, azuqəmi toplayaram, gedib oturub onun yanında Qur'anı öyrənirəm. Bu qədər Qur'an sahəsində elmli, sünnə mövzusunda sahəsində elmli, eləcə də bunu öyrənməyə həris idi. Dəyərli qardaşlarım, Abdullah ibn Məsud radiyallahu anhu vəfat eləyən zaman, demək, dostu Osman ibn Məzunun yanında dəf olur. Bəqi qəbirsanlığında, Mədinə şəhərində dəfn olur. Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, sizlərdən ki, Mədinədə ölməyi bacarırsa, qoy ölsün. Mən onlar üçün qiyamət günü şəfayətçi olacaqam. Həmin o şəxslərdən biri də Abdullah ibn Məsud radiyallahu anhudur. 62, bir rəvayətdə isə gəlir, 63 yaşında vəfat etmişdir Abdullah ibn Məsud radiyallahu anhu. Onu bu qədər fəzilətli edən əməllərdən biri də, dəyərli qardaşlarım, bu ümmətin Fironu Əbu Cəhli öldürüb başın kəsməsidir. Bədir döyüşündə, bilirsiniz, ilk dəfə kafirlərlə, müşriklərlə olan döyüşdür. Haqla batilin ayrıldığı döyüş. İslam tarixində ən fəzilətli döyüşdür, Bədir döyüşü. Hicrətin 2-ci ilinin Ramazan ayında baş verir. Bədir döyüşü vaxtı Abdullah ibn Məsud digər sahabələr ilə birlikdə Əbu Cəhli axtarırlar. Ki, hansı tərəfdə vuruşur, gedək onu biz qətlə yetirək. Çünki bu Əbu Cəhil Peyğəmbər sallallahu aleyhi və səlləmə və müsəlmanlara Məkkədə çox əziyyət vermişdi. Hətta Allah Rasulü sallallahu aleyhi və səlləmi oxun yayı ilə vurmuşdu. Eləcə də Abdullah ibn Məsudun özünə də əziyyət vermişdi. O da niyyət eləmişdi ki, Əbu Cəhli öldürəcək. Dəyərli qardaşlarım, döyüş əsnasında Abdurrahman ibn Avfə yaxınlaşırlar ki, məşhur sahabələrdən, yaşca böyük, Əbu Cəhil hansıdır? Bizə onu göstər. Abdurrahman ibn Avf baxır, görür ki, bu balaca kişi, yəni Abdullah ibn Məsud bədəncən balaca olub. Yəni bu Əbu Cəhili niyə axtarır? Necə oyla döyüşəcək? Lakin görür ki, israrlıdır. Deyir, mənə Əbu Cəhili göstər. Abdurrahman ibn Avf göstərir ki, bax o, Əbu Cəhildir. Dəyərli qardaşlarım, yaxınlaşırlar Abdullah ibn Məsud yanındakı səhabələr ilə birlikdə Əbu Cəhilə. O da güclü döyüşürmüş. Bədənli insan idi. Başlayırlar ayağından onu zədələməyə. Ayağından zərbələr indirməyə ki, bu yerə yıxılsın. Ondan sonra biz bunu qətlə yetirək. Çünki əl çatmır. Böyük adam olub. Şücayətli, güclü, cüssəl adam olub.
Və Abdullah İbni Məsud yanındakı iki nəfər sahabə ilə birlikdə ayağından onu zədələyirlər. Əbu Cəhil yıxılır yerə. Amma o iki nəfər yəni onun başını kəsməyə cürət eləyə bilmir. Baxma, nəticədə qarşındakı heybətli adamdır, cüssəli adamdır. Abdullah İbni Məsud çıxır Əbu Cəhilin sinəsinin üzərinə. O nazik ayaqları ilə. Hansı ki, qiyamət günü Uhud dağından ağır gələcək tərəzidə. Və Əbu Cəhilin başını kəsir. Əbu Cəhilin başını kəsir və başını da qaldırmağa gücü çatmır. Sürüyə-sürüyə gətirir. Peyğəmbər sallallahu aleyhi və səlləmə deyir ki, ya Rasulallah, bax bu sənə müsəlmanlara Məkkədə əziyyət verən Əbu Cəhil idi. Onun başını gətirir, verir Allah Rasulu sallallahu aleyhi və səlləmə. Bu qədər fəzilətli, dəyərli qardaşlarım üstün səhabələrdən deyir, Allah Teala ondan razı olsun. Həmsinin Abdullah İbni Məsud radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmdən minə yaxın hədis rəvayət eləmişdir. Yəni, min hədis yox, lakin minə yaxın hədis rəvayət etmişdir. Allah Teala ondan razı olsun. Qayıdaq mövzumuza, yəni Abdullah İbni Məsud haqqında hədisi rəvayət eləyən bu qədər kifayətdir. Deyir ki, həddəfənə Rasulullah sallallahu aleyhi və səlləm. Allah Rasulü sallallahu aleyhi və səlləm bizə hədis söylədi, bizə danışdı. Dəyərli qardaşlarım, hədis eyni ilə sünnə kimi Allah Rasulü sallallahu aleyhi və səlləmin dediyi sözlər, etdiyi əməllər, qarşısında, hüzurunda baş verən bir hadisəyə susalaq razılıq göstərməsidir. Həm hədis, həm sünnə bu mənada eynidir. Yəni, həm sünnənin mənası, həm də hədisin mənası Allah Rasulü sallallahu aleyhi və səlləmin dediyi sözlər, etdiyi əməllər, hüzurunda, qarşısında baş verən hadisəyə susaraq razılıq göstərməsi. Günlərin bir günü Xalid ibn Valid radiyallahu anhu, Allah ondan razı olsun, Peyğəmbər sallallahu aleyhi və səlləmlə bir süfrədə əyləşən zaman varan, kərtənkələnin yekə növüdür. Varan yiyir, varan əti yiyir. Allah Rasulü sallallahu aleyhi və səlləm özü yemir. Amma Xalidə də yemə, olmaz demir. Bu da onu göstərir ki, varan əti yemək icazəlidir, dəyərli qardaşlarım, olar. Deyir ki, Allah Rasulü sallallahu aleyhi və səlləm bizə hədis söylədi, və huvə sadiqul məsduq. O doğru söyləyəndir, doğru danışması təsdiqlənəndir. Peyğəmbər sallallahu aleyhi və səlləm havasından danışmırdı. Onun danışdığı vəhiy idi. وَمَا يَنْتِقُ عَنِ الْهَوَى اِنْ هُوَ اِلَّا وَحْيٌ يُوحَى O havasından danışmır, onun danışdığı vəhiy idi. Həm Quran, həm də sünnə dəyərli qardaşlarım, ikisi də vəhiydir. Abdullah İbni Məsud da elimli olması hələ bu sözündən sübut olunur. Hədisi söyləməyə başlayan zaman deyir ki, o doğru söyləyəndir. Allah Teala onun haqqında deyir ki, o havasından danışmır, onun danışdığı haqdır, vəhiydir, Allahdandır. Doğru danışmağı da təsdiqlənmişdir. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm hələn Peyğəmbər olmamışdan ki, o 40 il dövrdə heç vaxt yalan danışmamış, əmanətə xəyanət etməmişdir. Deyir ki, Allah Rasulü sallallahu aleyhi və səlləm İnnə əhədəkum yücmə'u xalquhu fi batni ummihi ərbəinə yəvmən nutfətən. Həqiqətən də sizlərdən hər birinin yaradılışı anasının bətnində 40 gün nutfə halındadır, axıdılmış su halında. Thümmə yəkunu aləqətən mithlə dəlik, sonra 40 gün qan halında olur, thümmə yəkunu mudğətən mithlə dəlik, sonra 40 gün ət halında olur, ət parçası halında. Thümmə yürsəlu iləyhil mələk, fəyənfuxu fihir ruh. Bu 120 günün, bu 3 dənə 40 gündən sonra Allah Teala mələk göndərir. Ana bətnində olan o ət parçasına mələk göndərir. O mələk o ət parçasına ruh üfürür. Başlayır canlanmağa. Və yuğməru bi ərbə'i kəlimət. Onun üçün 4 şey yazmaq ilə əmr olunur. O 4 aylıq ət parçasına bu 4 şey yazmaq ilə əmr olunur. Bi kətbi rizqihi və əcəlihi və əməlihi və şəqiyyinə və səidun. Onun ruzusun yazır, əməlin yazır, əcəlin yazır, xoşbəxt və ya bədbəxt olacağın yazır. Əz qardaşlarım, hədisin bu hissəsini oxuyuram tərcüməsi ilə birlikdə, çünki bu hissəsini şərh eləyək, qalan ikinci hissəsini isə
Gələn dərsimizdə şərh eləyən zaman Allahın izniyle oxuyarıq, həm də vaxta qənaət etmək üçün. Abdullah ibn Mes'ud deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bizə hədis danışdı ki, sizlərdən hər birinin yaradılışı anasının bətnində 40 gün nütfə halında olur. Dəyərli qardaşlarım, hər bir dünyaya gələn, hər bir dünyaya gələn kişinin suyu ilə qadının suyundan əmələ gəlmişdir. Atanın belindən gələn su ilə qadının sinəsindən gələn, sinə sümüyündən gələn o su ilə birləşib yaranmışdır. Allah subhanahu ve teala Qur'an-ı Kerimdə buyurur ki, İnna xalaqnal insana min nutfatin emşacin. Biz insanı həqiqətən də qarışıq nütfədən yaratdıq. O nütfə qarışıq olmağının səbəbi o nütfənin tərkibində atanın belindən gələn su ilə ananın sinəsindən gələn, o sinə sümüyündən gələn su vardır. O ikisi qarışır, insan əmələ gəlir. Allah Teala buyurur ki, فَلْيَنْظُرِ الْاِنْسَانُ مِمَّ خُلِقُ Qoy insan nədən yaradılmağına baxsın. خُلِقَ مِمَّا اِنْ دَافِقُ O axıdılmış nütfədən yaradılıb. يَخْرُجُ مِنْ بَيْنِ السُّلْبِ وَالتَّرَائِبِ Axıdılmış həmin nütfə, demək kişinin, atanın belindən bir də qadının sinə sümüyündən gəlir. Atanın, kişinin belindən qadının sinə sümüyündən gəlir. İkisi qarışılır, kişidən gələn su ilə qadından gələn su qarışılır. Bundan başlayır insan əmələ gəlməyə. 40 gün ananın bətnində insan bu halda olur. Axıdılmış nütfə halında olur. Növbəti 40 gün Allah Teala bu nütfəni çevirir qana. Laxtalanmış qana. Uca Allah buyurur, Allah Resulü sallallahu aleyhi ve sellem buyurur, ثُمَّ يَكُونَ عَلَقَةً مِثْلَ ذَٰلِكَ Sonra 40 gün qan halında olur. Axıdılmış alaqa, qan halında olur. Beləliklə, dəyərli qardaşlarım, 80 gün tamamlanır. Demək, ilk 40 günündə nütfə halında axıdılmış, sonraki 40 günündə isə qan halında. ثُمَّ يَكُونَ مُدْغَةً مِثْلَ ذَٰلِكَ Sonra 40 gündə ət parçasında olur. 80 gündən 120 günə qədər ət parçasında olur. Yəni, çiğnənmiş ətdən bir parçada olur. Beləcə, dəyərli qardaşlarım, bu üç dövr 120 gündə tamamlanır. Birinci mərhələdə nütfə halında, ikinci mərhələdə qan halında, üçüncü mərhələdə çiğnənmiş ət halında olur insan. ثُمَّ يُرْسَلُ اِلَيْهِ الْمَلَكِ Sonra Allah Teala o ət parçasına mələk göndərir. Həmin 120 günün tamamında mələk gəlir, bir mələkdir. Daxil olur ananın bətnindən içəriyə, qarından içəriyə daxil olur. O ət parçasına ruh üfürür, yəni ona həyat olan, canlanma olan ruh üfürür. Və başlayır o ət parçası, dəyərli qardaşlarım, canlanmağa, həyat tapmağa, yəni ürəyi döyünməyə, qulağı eşitməyə, üzüvlər əmələ gəlməyə, yavaş-yavaş qolu, qıçı, ondan sonra qulağı, gözü əmələ gəlməyə. Həqiqətən də insanın yaradılışı bu qədər möcüzəvidir, əziz qardaşlarım. Allah subhanahu və teala insanı o qədər dəyərli eləyib ki, o qədər ona qiymət, şərafət verib ki, onu bəzi insanların dediyi kimi təsadüfən əmələ gətirməyib. Meymundan əmələ gətirməyib. Partlayışdan əmələ gətirməyib. Bax, bu cür qiymətli şəkildə, hörmətli şəkildə yaradıb. Ən birinci, bir kişi bir qadından evlənib. Qadının, atasının, valideynlərinin razılığı ilə evləniblər. Gözəl toy olub, məclis olub, el-məhli orada nəsiyyət eləyib. Xeyirli Allah Taalanın sevdiyi, razı qaldığı şəkildə evləniblər. Sonra Allahın buyurduğu qaydada kişi qadınla yaxınlıq eləyib. Uca Allah həmin o kişidən və qadından gələn su ilə, yəni alimlər buyururlar ki, milyonlarla demək hər yəni, sperma xaric olur, yəni toxum xaric olur kişidən. O milyonlarla toxumdan yalnız biri ya ikisi ananın rəhminə daxil olur. O rəhmə daxil olur. Yəni hamısı olsa onda təsəvvür edir, nə qədər övlad dünyaya gələr. Ana da onu dünyaya gətirə bilməz. Lakin Allah Teala gördüyü işlərdə hikmət sahibidir, elmlidir.
Her şeye qadirdir. Tohumlardan biri ikisi daxil olur ananın bətninə və anadan gələn su qarışır min nutfətin əmşəcin, qarışır sudan başlayır insan əmələ gəlməyə. İlk 40 gündə nütfə halında olur, sonraki 40 gündə qan halında, sonraki 40 gündə ət halında. Sonra isə 5 ayda Allah Teala onu canlandırır. Demək, 4 ayın tamamında ruh üfürülür və o qalan o 5 ay ki, 4 aydan 9 aya qədər ananın bətnində canlı halda yaşayır. Təsəvvür edin, suyun içərisində yemədən, içmədən Allah Teala orada insanı yaşadır. İnsan 3 mərhələdən keçir, 3 dünyadan keçir. İlk 9 ay ana bətnində orada yaşadığı yer suyun içərisidir. Qidalanma anadan gələn bir boru iladır. Aydındır. Tamamilə başqa bir aləmdir. Sonra 50 il, 60 il dünya həyatında yaşayır. Artıq bu aləm o biri aləmdən fərqlənir. Bayaq o aləmdə oksigenə ehtiyacı yox idi nəfəs alıb verməyə. Suyun içərisində insan nəfəs alırdı. Amma burada isə suyun içərisində daha yaşaya bilməz. Gərək hava alsın, nəfəs alsın, qidalansın. Bu dəfə qidalanma artıq göbəkdən gələn boru ilə deyil, ağızlandır. Allah Teala ona ağız verib, qidalanma borusu verib, o qidanı çeynəmək üçün dişlər verib, həzm eləmək üçün mədə verib və s. verib. Verib, ha verib. Sonra isə vəfat edir qəbir aləmi, ahirət aləmi başlayır. Bu da tamam bir başqa aləmdir. Orada da əslində ruhla, bədənlə canlı yaşayır. Amma o aləm tamam başqa bir aləmdir. Hər üç aləmdə də insan həm ruhu ilə, həm bədəni ilə yaşayır. Həm ruhu ilə, həm bədəni ilə, cismi ilə yaşayır. Amma hamısı bir-birindən fərqlənir. Nəfəs alman da, qidalanmağın da, yaşamağın da. Məsələn, orada baş aşağı qala bilirsən 5 ay. Uşaq bilirsiniz, ananın bətində necə olur? Birinci baş gəlir, deyirəm, orada baş aşağı qala bilirsən. Ancaq burada baş aşağı qala bilərsən 5-10 saniyə. O da ki, o işin əhli, yəni idmançılar. Az sonra beynə qan gedir, dərhal düzəlirlər. Elə deyirmi? Yəni, bu əhli daha yaxşı bilir. Baş aşağı qala burada gərək düz oturasan. Qəbirdə isə necə olursan, uzanmış halda. Hamısı bir-birindən fərqlənir, dəyərli qardaşlarım. Əl-qəraz. İnsan beləncə hörmətli şəkildə yaranır. Nə qədər bunu yəni, təfəkkür eləmək, düşünmək, texnika ilə, cihazlar ilə izah eləmək mümkün deyil. Bunlar hamısı dəyərli qardaşlarım. Qeybdir. Biz də qeybə iman gətirmişik. Biz də qeybə iman gətirmişik. Bəli, ruh üfürülür. Dəyərli qardaşlarım, ruh Allahın sirlərindən bir sirdir. Ruh haqqında insan elmi yoxdur, məlumatı yoxdur. Uca Allah buyurur, وَيَسْأَلُونَكَ عَنِ الرُّحِ Səndən gəlib ruh haqqında soruşurlar ki, ruh nədir? Ruh nədir, ya Rasulallah? قُلِ الرُّحُ مِنْ أَمْرِ رَبِّ De ki, ruh Rəbbimin əmri ilə hərəkət edir. Ruh Rəbbimin əmri ilə hərəkət edir. Rəbbin əmri gələndə yaranır. Rəbbin əmri gələndə o ət parçasına, 4 aylıq ət parçasına daxil olur, ona həyat verir. Rəbbin əmri gələndə insanın bədənini tərk edir. Hamısı uca Allahın əmri ilədir. وَمَا اُوْتِيْتُمْ مِنَ الْعِلْمِ اِلَّا قَلِيلًا Sizə ruh haqqında çox az bir elm verilib. Ruh haqqında soruşurlar, ruh nədir və s. Bax, ruh haqqında biz bunu bildik. Ruh İnsanın canlanmağına səbəbdir. Bizim bu bədənimiz, bax bu cismimiz, qollarımız, ayaqlarımız Allahın bizim daxilimizə ötürdüyü mələk vasitəsilə ruhla hərəkət edir. Nə qədər ki, bu ruh bu candadır, biz hərəkət eləyə bilirik. Gəzirik, otururuq, dururuq, yatırıq, yeri geçirik. Elə ki, bu ruh bədəndən çıxır, o zaman bu bədən başlayır sönməyə. Bu bədən olur meyyit. Aydındır? Heç kim ruhun həqiqətini bilmir. Yəni, bu haqda ancaq Allah subhanətə Allah Quran-ı kərimdə Rasul s.ə.v-in sünnəsində gəldiyi qədəri ilə elm var. Mələk ruh üfürür həmin o ət parçasına və o da Allahın izlə başlayır hərəkət eləməyə. Ölüm gələn zaman isə bu ruh insanın bədənini tərk edir. Bu bədən sönür, cəsəd cüssə tamamilə dəyərli qardaşlarım hərəkətsiz qalır. Ruh bədəni tərk eləyən zaman. Nə qədər ki, bu ruh bədəndədir, insan diridir, həyatdadır. Nə qədər ki, bu ruh bədəni tərk edir, insan başlayır ölməyə. Alimlər buyururlar ki, ruh insanın bədənin iki dəfə tərk edir. Ruh insanın bədənin iki dəfə
tərk edir. Birinci tərk etmək insan yuxuda olarkən, hər birimiz yatan zaman ruhumuz bədənimizi tərk edir. Buna deyilir el-vefatu suğra, kiçik ölüm. Yuxu ölümün qardaşıdır. Yuxu, yatmaq kiçik ölümdür. Hər birimiz yatanda bizim ruhumuz bədənimizi tərk edir. Oyananda artıq o ruh bədənə gəlir. Yəni o ruh qayıdır deyə biz başlayırıq oyanmağa. Amma elə ki o ruh qayıtmır, artıq o bədən bir dəfəlik yatır, sönür və dirilmir. Demək, el-vefatu suğra ruhun yuxuda ikən bədənin tərk etməsi. Kiçik vəfat eləmə. Allah Taala buyurur: "Huvellezî yetevaffâkum bil-leyli." Allah Taala sizi gecələri öldürür. Buna kiçik ölüm, yəni ruhunuz bədəninizi tərk edir. "Ve ya'lemu mâ cerahtum bin-nahâr." Sizin gündüzlər nə etdiyinizi bilir. Hara gedirsiniz, hara gəlirsiniz, nə qazanırsınız, nə xərcləyirsiniz, hamısını bilir. "Thumma yeb'athukum fîhi." Sonra o sizi demək dirildəcəkdir. Bax bu bizim yuxu halımızdır. Kiçik ölüm. Böyük ölüm isə insanın ruhunun bədənini tərk edib bir daha ona geri qayıtmaması. Allah Teala buyurur: "Tevaffet rusulene." Bizim elçilərimiz onu öldürür. Yəni onun ruhun bədənindən çıxardır. Ölüm mələyi. Allah Teala'nın insanı ruhunu bədənindən çıxartmaq ilə vəzifələndirdiyi mələyin adı ölüm mələyidir. Ölüm mələyi demək gəlir, o ruhu bədəndən çıxardır. Beləcə artıq bu böyük ölümdür və insan bir daha demək həyatda yaşaya bilmir. Yənfuxu fihi ruh. Allah Taala o ət parçasına demək ruh üfürür. Bu da Allahın möcüzələrindəndir. Allah Subhanahu və Taala'nın ayətlərindəndir. Allah Taala buyurur ki: "Və laqad xalaqnal insana min sulalatin min tin." Biz insanı palçıq cövhərindən yaratdıq. Dəyərli qardaşlarım, biz bəşəriyyətin, biz insanlığın əsası palçıqdan yaranıb. Bizim əsasımız, təməlimiz atamız Adəm əleyhissalamdır. Biz adlanırıq Bənu Adəm, Adəmin övladları, bütün bəşəriyyət. Kişilər, qadınlar, möminlər, kafirlər, nasranilər, məcusilər, xristiyanlar, müsəlmanlar. Biz adlanırıq Bənu Adəm. Adəmin övladları. Bizim atamız Adəm palçıqdan yaranıb. Əsasımız bizim palçıqdandır. Allah Teala buyurur, biz insanı palçıq cövhərində yaratdıq. Yəni, əsasımız Adəm əleyhissalam palçıqdan yaranıb. Thümme cealnəhu nutfətən fi qararin məkiyin. Sonra biz onu nütfə halında möhkəm bir yerdə yerləşdirdik. Artıq bu bizim söhbət bizdən gedir. Yəni, Adəm əleyhissalam ilə İsa əleyhissalamın yaradılışı bir-birinə oxşuyur. Heç biri nütfədən əmələ gəlməyib. Aydındır. Yəni, ata ilə ananın əlaqəsindən əmələ gəlməyib. Allah Teala buyurur ki, Quran-ı Kerimdə, İnnə məthələ İsa indəllahi kəməthəli Ədəm. Allah yanında İsa'nın məsəli Adəmin məsəli kimidir. İsa atasız dünyaya gəlib. Məryəmin bətninə Allah Teala ruh üfürüb, ol deyib, orada uşaq olub. Oradan İsa aleyhissalam dünyaya gəlib. Adəm aleyhissalam isə atasız və anasız dünyaya gəlib. Palçıqdan dünyaya gəlib. Demək, birinci halımız nütfə halı. Thümmə xaləqnə nütfətə aləqətən. Sonra o nütfə qan halına çevrilir. Fə xaləqnə aləqətə mudqətən. Sonra o qan çeynənmiş ət parçasına olur. Və bu çeynənmiş ət parçasından sonra Allah Teala buyurur ki, Fə xaləqnə mudqətə izamən. Sonra biz o ət parçasından insanın üzvləri, qolun, qıçın, həmçinin sümüklərin yaratdıq. Fəkəsəvnəl izamə ləhmən. Sonra o sümükləri ətlə örtdük, dəyərli qardaşlarım. Bax, bizim əlimizin sümükləri, barmaqlarımızın sümükləri. Hamısı var, elə deyirmi? Amma Allah Teala onları ətlə örtüb. Ətlə onların üzəri örtülüb. Hamısı Quran-ı Kerimdə var. Fəkəsəvnəl izamə ləhmən. Biz o sümükləri ətlə örtdük. Bədənimizin hər yerində. Heç kəsin sümüyü üzdə deyil. Hamısı ətlə örtülüb. Thumma enşa'nahu xalqan əxr. Sonra biz onu başqa bir formaya çevirdik. Fətəbərakəllahu əhsənul xaliqin. Yaradanların ən gözəli olan Allah nə qədər xeyrxaqdır. Allah Teala buyurur ki, وَقَدْ خَلَقَكُمْ اَطْوَارًا. Biz sizi mərhələli,
dövrlü şəkildə yaratdıq. Və bu dövr, bu hal, dəyərli qardaşlarım, həm Quran-ı Kerimdə gəlir, həm də hədistə gəlir. Həm Quran-ı Kerimdə, həm də sünnədə gəlir. Ən birinci dövr nütfə halımız, ikinci dövrümüz qan hal, üçüncü dövrümüz ət halı. Sonra başlayır o ət canlanmağa, dördüncü dövrdə isə artıq biz, demək, üzüvlərimiz, sümüklər və s. əmələ gəlir. Dəyərli qardaşlarım, həqiqətən insan öz yaradılışı barəsində fikirləşməyi ona Allahın nə qədər əzəmətdir, Allahın nə qədər qüdrətdir, Allah subhanahu və teala nə qədər gördüyü işdə hikmət sahibi olduğunu bilməyə kifayətdir. Allah teala buyurur ki, يَخْلُقُكُمْ فِي بُطُونِ اُمُّهَاتِكُمْ خَلْقًا مِنْ بَعْدِ خَلْقٍ فِي ظُلُمَاتٍ ثَلَاثٍ O sizi ananızın bətnində üç zülümət içərisində yaratdı. Yəni, ana bətnində bu üç mərhələnin üçü də oldu. Nütfə halı, qan halı, ət halı. Və ardından isə bizi yeni biçimə salaraq, artıq ayağımız, qolumuz, gözümüz, qulağımız o şəkildə anamızın bətnindən çıxardı. Anamızın bətnindən, dəyərli qardaşlarım, çıxardı. Burada keçən, yəni o üç zülümət, yəni demək, birinci hal nütfə halı, sonra qan halı, sonra da ət halı. Burada inşallah kifayətlənəyin, qalan hədisin qalan hissəsini isə inşallah gələn dərslərdə Allahın müvəffəqiyyəti ilə şərh eləyərik. Əziz qardaşlarım, bu mövzu ilə əlaqəli bir şey qeyd eləmək istəyirəm. Ona görə ki, suallar arasında soruşulur. Uşaq 4 ayında ikən, 5 ayında ikən, 6 ayında ikən, 9 ayında ikən dünyaya gəlməmiş, ananın bətnində vəfat edərsə, ananın bətnində vəfat eləyərsə, ana o uşaq düşülmüş sayılır, deyirmi? O uşaq üçün də cənazə namazı qılınırmı, kəfənlənirmi, yuyunurmu, ona əqiq kəsilirmi və s. Alimlər buyururlar ki, əgər 4 ayına çatmamış, 4 ayına çatmamış uşaq vəfat eləyərsə, birinci ayında, ikinci ayında uşaq düşərsə, əmələ gəlməzsə, yetişməzsə, demək, bu hökmlərin heç biri ona tətbiq olunmur. Yuyunmur, kəfənlənmir və s. Namaz qılınmır. Amma 4 ayından sonra uşaq ana bətnində vəfat eləyərsə, 5 ayında, 6 ayında, 7, 8, 9 ayında artıq onu hökmü sayılır eyni ilə həyatda olan insanın vəfat eləmə hökmü kimi. Həmin o 5 aylıq, 6 aylıq o ət parçası, o ruh üfürülmüş ət parçası yuyulur, əlbəttə güc çatdığı qədər kəfənlənir, ona cənazə namazı qılınır, dəyərli qardaşlarım. Ona cənazə namazı qılınır. Hətta alimlər deyirlər ki, atan, ananın imkanı varsa, qoy əqiq də kəssin. Vacib deyil, fərz deyil, amma imkanı varsa qoy kəssin. Baxın, subhanallah, insana qoyulan dəyərə, qiymətə baxın. Təsəvvür eləyin, imam dayanıb, arxada 100-200 adam cənazə namazı qılır. Kimə? 6-7 aylıq ət parçasına. Allahu Əkbər. Yəni, belə insanlar 50 yaşında, 60 yaşında, 30 yaşında, 40 yaşında insanlar dayanıb, qarşılarında bir imam, məhsid imamı, elm əhli, savadlı bir insan deyir ki, cəmaat, cənazə namazı qılınırıq. Cənazə namazına toplaşmışıq. Kimə qılınır bu namaz? Həmin o 5 aylıq, 6 aylıq uşağı. Bax, İslam dini kimi insana dəyər verən, qiymət verən başqa bir din yoxdur. Bax, bu da Allah subhanətə alan bizə olan hörmətidir, ehtiramıdır. Bizi nə qədər üstün etməsidir. وَلَقَدْ كَرَّمْنَا بَنِي آدَمْ Biz insanı hörmətli elədik. Ona atsan verdik. Lakin insan görürsən ki, öz əməlləri ucbatı ilə, günahlara düşmə səbəbi ilə özün elə hala salır, elə hala salır ki, hətta heyvandan da pis vəziyyətə düşür. Baxın, yəni hamımız görürsünüz. Yəni, içki içən adam nə hala salır özün? Ondan sonra o pis vərdişlərə vərdiş edən adam özü nə hala düşür? Yəni, əşyadan fərqlənmir. Allah bizi qorusun, Allah subhanət hala bizi, yəni, yaradılışımıza hörmətli qaydada yaşamağı, ömür sürməyə müvəffəq eləsin. Bizi Allah Teala'nın sevdiyi, razı qaldığı şəkildə yaşamağa, həyat sürməyə müvəffəq eləsin. Əzəlimiz, vəfatımız çatanda isə gözəl şəkildə, demək, bu dünyayı köçüb tərk eləməyi bizlərə asanlaşdırsın. Allah Teala'dan istəyirəm ki, o ruhumuz bədənimizdən çıxan anı bizə rahat eləsin. Bizə asan eləsin, dəyərli, əziz qardaşlarım. Allah Teala hamınızdan razı olsun. Subhanəkə Allahümmə və bihamdik. Əşhədu ən la ilahə illə əntə. أستغفرك وأتوب إليك